Rusiyanın Ukraynaya təcavüzündən sonra ən çox qaçqın qəbul edən ikinci ölkə Almaniyadır. BMT Qaçqınlar üzrə Ali Komissarlığının məlumatlarına görə, müharibə başlayandan bəri Almaniyaya ümumilikdə 1 milyondan çox Ukraynalı qaçqın gəldiyi qeydə alınıb. Qaçqınlardan biri də Yulia Onishenkodur. Biz onunla Berlində Ukraynalıların toplaşdığı məkanda tanış olduq. 29 yaşı var və tam miqyaslı işğal başlayandan sonra Odessa'dan Berlinə gəlib. Mən əvvəl Macaristan'a Budapeştə getdim. Berlinə isə keçən ilin 13 martında gəldim. Buraya gəlmədən əvvəl Odessa'da vəziyyət normal idi, sakitlik idi. Bombalar, partlayışlar və raketlər yox idi. Tam miqyaslı işğal başlamazdan əvvəl Yulia Ukraynada stand-up komediya edirdi. Elə Berlində də bu işlə məşğul olmağa başlayıb və toplanan vəsaitlə könüllü olaraq Ukraynalılara humanitar yardım yollayır. Not only humanitarian. Bizim məqsədimiz təkcə humanitar yardım deyil. Mən öz komandamla stand-up komediya tədbirlərindən 30 min avro toplayıb, hərbi ehtiyaclar alıb atamın batalyonuna yolladıq. Atam hazırda Xersondadır. O hərbçi deyildi. O sadəcə geniş miqyaslı müharibə başlayanda ərazi müdafiəçisi olaraq getmişdi. İlk 6 aya onlar təlimlər keçib müharibə ilə bağlı hər şeyi öyrəndilər. Yulia Onishenko atasının təlimlərdən olan videosunu bizimlə paylaşdı. Slava Ukraini! Heroin slava. 6 ay sonra onlar Xersona getdilər. 1 və ya 2 ay sonra Xersonu ruslardan geri aldılar. Bu müddət ərzində mən öz komandamla bəzi hərbi ehtiyaclar alıb batalyona göndərdim. Berlinə gələndə heç bir assimilasiya problemi yaşamadım. Hər şeyin tamam fərqli olmasına, bürokratiya, hər şeyin uzun vaxt almasına alışmaq çətin idi. Çoxlu məktublar alırdım. Bu çox çılğın, çox qəribə və çətin idi bizim üçün. Çünki bizdə bu kimi məsələlər daha tez həll olur. Amma Almanlar tərəfdən dəstək çox yaxşıdır. Bizim sosial suğurtamız, sosial dəstəyimiz, sosial köməyimiz, pulumuz və təhsilimiz var. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının sorğusuna əsasən, Almaniyada Ukraynalı qaçqınların təxminən 60% dil maneələrini yeni mühitlərində ən böyük problem kimi qəbul edirlər. Mən hazırda alman dili öyrənirəm. Düzdür, bu çox çətindir, amma biz cəhd edirik. Almaniya hökuməti Ukraynalılara qarşı çox dəstəkləyici və köməkçildirlər. Əlbəttə, mən istəyirəm ki, müharibə bitsin və Ukrayna xalqı üçün ədalət istəyirəm. Mən istəyirəm ki, Rusiya Federasiyası kiçik ölkələrə parçalansın. Düşünürəm ki, bundan sonra Avropada və dünyada Rusiya Federasiyası boyda problem olmaz. Nərmin Həsənova, Amerikanın səsi üçün.